UEFA Avropa Ligasının playoff mərhələsinin ilk oyununda Braga səfərdə Qarabağ komandasını qəbul edib. Oyun Bakı vaxtı ilə saat 00:00-da başlayıb. 21-ci dəqiqədə Azərbaycan təmsilçisinin heyətində Marko Yankovic penaltini dəqiq yerinə yetirib. Meydan sahibləri 44-cü dəqiqədə tarazlığı bərpa ediblər. 1-1. Birinci hissə elə bu hesabla da başa çatıb. Oyunun ikinci hissəsində Qarabağ 54-cü dəqiqədə hesabda yenidən önə keçib. Abdullah Zubir adını tabloya yazdırıb. 2-1. 65-ci dəqiqədə hesab arasındakı fərq 2 topa çatıb. Köhlən atların heyətində Olavia Juninho fərqlənib. 3-1. Braga şokdan ayılmamış, cəmi 4 dəqiqə sonra hesab arasındakı fərq daha da artıb. Abdullah Zubir özünün ikinci köhlən atların 4-cü goluna imza atıb. 4-1. 90+1-ci dəqiqədə meydan sahiblərinin heyətində Joao Moutinho penaltidən fərqlənməklə fərqi bir qədər azaldıb. 2-4. Oyunda başqa gol olmayıb, Qarabağ səfərdə adlı sanlı Braga komandasını 4-2 hesabı ilə məğlub eləyib.